Ümumi biliklər üzrə imtahanı uğurla başa vuran namizədlərin iştirak edəcəyi onlayn mərhələnin qabiliyyət üzrə imtahanı ilə ətraflı tanış olun. Qabiliyyət üzrə imtahan 7 may tarixində baş tutacaq. İlk turdan uğurla keçmiş namizədlərin şəxsi kabinetlərinə bununla bağlı bildiriş göndəriləcək. İmtahan saat 15:00-da başlayacaq və 17:30-da avtomatik bitəcək. İmtahan bir sesiyada keçirildiyindən sesiya vaxtını hər hansı səbəbə görə dəyişdirmək mümkün deyil. Qabiliyyət imtahanı onlayn həyata keçirilir. İmtahana qoşulmaq üçün istədiyiniz məkandan yüksəliş.az saytında şəxsi kabinetə daxil olmaq və imtahan platformasına keçid etmək zəruridir. Xatırladırıq ki, imtahan platformasına keçid yalnız kompüterdə mümkündür. Qeyd olunmuş vaxtdan 1 saat əvvəl olduğunuz məkanın elektrik enerjisi və internet şəbəkə təchizatının imtahan şəraitinə uyğun olub-olmadığını yoxlayın. Qabiliyyət imtahanında sualları cavablandırmaq üçün 2 saat 30 dəqiqə vaxt ayrılır. Həmin müddət ərzində minimal sürət həddi saniyədə 1 megabit olmaqla fasiləsiz internetiniz olmalıdır. Əgər sessiyaya iş yerinizdən qatılırsınızsa, yüksəliş.az saytına giriş məhdudiyyətinin və browserin HTTPS üzrə yönləndirmə məcburiyyətinin olmadığına əmin olun. Sayta Google Chrome, Mozilla və Safari browserlərindən biri vasitəsilə daxil olmalısınız. İstifadə etdiyiniz browserin son versiyada olduğuna əmin olun. Qabiliyyət imtahanı 3 test üzrə aparılır. Verbal məlumatlarla işləmək bacarıqlarının yoxlanılması üzrə 6 mətn olmaqla 25 sual, rəqəmsal məlumatlarla işləmək bacarığının yoxlanılması üçün 25 sual və abstrakt düşünmə bacarığının yoxlanılması üçün 25 sual olmaqla ümumi 75 sual təqdim ediləcək. Verbal məlumatlarla işləmək bloku üçün 35 dəqiqə, rəqəmsal məlumatlarla işləmək bloku üçün 40 dəqiqə, abstrakt düşüncə bloku üçün 40 dəqiqə vaxt veriləcək. Qeyd edək ki, ayrılan vaxt çərçivəsində cavablandırılan suallara qayıtmaq və cavabı dəyişmək mümkündür. Verbal məlumatlarla işləmək bacarığı üzrə testdə hər suala görə 4 xam bal, rəqəmsal məlumatlarla işləmək bacarığı və abstrakt düşüncə üzrə testlərdə isə doğru cavablara görə sualın çətinlik dərəcəsindən asılı olaraq 2, 4 və ya 6 xam bal toplamaq mümkündür. Əsas imtahanda xam ballar müvafiq düsturlarla TEB ballara çevriləcək. Rəqəmsal məlumatlarla işləmək bacarıqlarının yoxlanılması üzrə testlərin cavablandırılması zamanı isə sizə qələm, kağız və kalkulyator lazım olacaq. İmtahandan öncə şəxsi kabinetdə imtahan qaydaları ilə tanış olmağı unutmayın. Yüksəlişdə iştirak edən hər kəsə uğurlar. Yüksəliş sizinlə davam edir.